Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 15-ə olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidə və Cəmalsın. Amerika Birleşmiş Ştatları Dövlət Katibi Azərbaycan Prezidentinə zəng etdi. Anthony Blinken'in Prezident İlham Əliyevlə telefon danışığı zamanı hansı məqamlara toxunuldu? Bugün 85 nəfərdən ibarət daha 23 ailə doğma yurdu Laçına döndü. Köç Bakının Qaradağ rayonundan uğurlandı. Türkiye Prezidenti isə 2025-ci ildə Rusiya sülhməramlı kontingentinin Qarabağı tərk edəcəyinə əminliyini ifadə etdi. Vilnius samiti NATO'nun soyuq müharibəyə tamamilə qayıdış sxemidir, deyən Rusiya Xarici İşlər Naziri Ukraynaya F-16 qırıcı təyyarələrinin verilməsini nüvə təhlükəsi kimi qiymətləndirdi. Rəsmi Kiyev isə bütün hallarda F-16'ları əldə edəcəyini bəyan etdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev İsrailin müdafiə naziri Yoav Qalantı qəbul edib. Söhbət zamanı iki tərəfli münasibətlərin inkişafından, o cümlədən hərbi texniki sahədə əməkdaşlıqdan məmnunluq ifadə edilib. Həmçinin dövlət başçısı ilə İsrailin müdafiə naziri arasında bu il Münxendə keçirilən görüş xatırlanıb. İsrail prezidenti İsaq Herzogun Azərbaycana səfərinin əlaqələrimizin inkişafında rolu qeyd olunub. Görüşdə Azərbaycanın İsraildə səfirliyinin açılmasının əməkdaşlığın genişləndirilməsi baxımından önəmi vurğulanıb. Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken Azərbaycan Prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı zamanı Anthony Blinken rəsmi Vaşinqtonun Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi üzrə müzakirələrə davamlı dəstəyini ifadə edib. Danışıqlar prosesində yaradıcı və qarşılıqlı güzəşlərə əsaslanan yanaşmanın vacibliyi bildirilib. O, Laçın sərhəd gömrük buraxılış məntəqəsi vasitəsilə keçidin önəmini vurğulayaraq, dayanıqlı sülhün əldə edilməsi üçün danışıqlardakı müsbət dinamikanın saxlanılmasının əhəmiyyətinə toxunub. Azərbaycan Prezidenti İlham Əliyev Laçın sərhəd gömrük buraxılış məntəqəsi vasitəsilə humanitar yüklərin, fərdi keçidlərin və tibbi təxliyənin normal qaydada təşkil olunmasına baxmayaraq, iyunun 15-də Ermənistan tərəfindən törədilmiş silahlı təxribatı və Beynəlxalq Qırmızı Xaç Komitəsinin müşahidəti ilə həyata keçirilən humanitar daşımalarda qaçaqmalçılıq hallarının aşkar edildiyini diqqətə çatdırıb və bu xüsusda araşdırmaların aparıldığını vurğulayıb. Azərbaycanın prezidenti Ermənistanla münasibətlərin normallaşdırılması məqsədilə daşıyan sülh gündəliyinə sadiqliyini və iki ölkə arasında sülh müqaviləsinin təşəbbüskarı olaraq onun imzalanmasını dəstəklədiyini vurğulayıb. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Dövlət Katibinin və hökumətin iki ölkə arasında sülh gündəliyinin irəli aparılmasına göstərdiyi davamlı dəstəyinin yüksək qiymətləndirildiyini qeyd edib. Azərbaycan rəhbəri yaxın günlərdə Ermənistan tərəfi ilə yüksək səviyyədə növbəti görüşün keçiriləcəyini bildirib. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan da hökumətin iclasında təsdiqləyib ki, iyulun 15-də Brüsseldə Prezident İlham Əliyev Avropa Şurası İttifaqının prezidenti Şarl Mişel və Ermənistanın baş nazirinin iştirakı ilə üç tərəfli görüş baş tutacaq. Paşinyan görüş çərçivəsində irəliləyişə nail olacağına ümidvar olduğunu bildirib. Xarici İşlər Naziri Ceyhun Bayramovun rəhbərliyi ilə Azərbaycanın diplomatik xidmət orqanları nümayəndələrinin Ağdama səfəri başlayıb. Diplomatlarımız ilk olaraq Azərbaycanın ərazi bütövlüyü uğrunda həyatlarını qurban verən vətən övladlarının uyuduğu şəhidlər xiyabanını ziyarət ediblər, məzarları üzərinə güllü çiçək dəstələri düzüblər. İndi biz səfərlə bağlı ən son məlumatlar əldə etmək üçün Ağdama bağlanırıq. Hazırda diplomatların mətbuat konfransı keçirilir. Konfransdan görüntülər təqdim edirik. Təmizləmə başlanılır, amma sözsüz ki, ərazilərin qısaldılmasında mina təmizləmə maşınlarının çox böyük effektivliyi var. Biz deməli, iki cür maşınlardan istifadə edirik, anam olaraq uzun illərdir. Bunlardan biri deməli, Xorvatiyanın Doking şirkətinin
maşınlarıdır. O iki tip maşından istifadə edirik. Biri MV4 tipli piyada əleyhinə minalar üçün nəzərdə tutulmuş maşındır. İkinci maşın ağır maşındır, MV10 tipli maşındır. Bu MV10 tipli maşın tank əleyhinə minalar üçün nəzərdə tutulub. Bu ildən Azərbaycanda artıq yerli istehsal başlayıb, yerli mina təmizləmə maşınları istehsal olunur. İmprotek şirkəti deməli iki cür maşın hazırlayıb, Revival P və Revival T. Revival P piyada əleyhinə minalar üçün nəzərdə tutulmuş maşındır. Ötən ilin sonunda biz haradasa 4 ay müddətində o maşınları testdən keçirdik. Müxtəlif sahələrdə, müxtəlif torpaq növündə, müxtəlif relieflərdə sınaqlar dövründə maşına bir sıra dəyişikliklər edildi, bir sıra sistemlər təkmilləşdirildi, bir sıra sistemlər dəyişdirildi. Sonda Hörmətli tamaşaçılar, bugün Bakıdan Laçına növbəti köç yola salınıb. Kərvan səhər saatlarında Qaradağ rayonundakı Qobo Park 3 yaşayış kompleksindən yola çıxıb. Bununla da Laçın şəhərinə ümumilikdə 93 ailə, yəni 351 nəfərin daimi məskunlaşması təmin edilib. Əzəli yurtlarına qovuşacaq Laçınların həyəcanına əməkdaşlarımız da şərik olub. İzləyək. Məramlı kontingenti 2025-ci ildə Qarabağı tərk edəcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Vilnusda baş tutan NATO samiti çərçivəsində keçirilən mətbuat konfransında bildirib. Türkiyə Prezidenti Rusiyanın bu razılaşmaya sadiq qalacağına inandığını vurğulayıb.
buradaki anlaşma 2025'e kadar Rusya'nın bu belirlenen yerlerde kalmasıdır. 2025 yılında ise Rusya buraları terk edecektir. Anlaşma bu istikamettedir. Ben de Rusya'nın bu anlaşmaya sadık kalacağına inanıyorum. Ve İlham Aliyev de, değerli kardeşim, bunu yakından zaten takip ediyor. İTV xəbərə baxırsınız. Azərbaycanın ən qocaman sənaye müəssisələrindən biri Suraxanı maşın qayırma zavodu 1923-cü ildən fəaliyyətdə olan müəssisənin innovativ mexaniki emal sexində əsaslı təmir işləri aparılıb. Tətbiq edilən yeniliklərlə sıradakı sujetdə tanış olacaq. Suraxanı maşın qayırma zavodunun innovativ mexaniki emal sexi əsaslı təmir edilib və müasir avadanlıqlarla yenilənib. Yeni avadanlıqlar əsasən məhsulun keyfiyyətinin artırılmasına, yüksək dəqiqliklə istehsal edilməsi, eyni zamanda maya dəyərinin aşağı salınmasına köməklik edir. Yenilənməsinə ehtiyac olan müəssisə artıq dəyişdirilməsi lazım gələn avadanlıqlar. Sözü gedən zavodun innovativ mexaniki emal sexində təmir işləri yekunlaşdıqdan sonra torna dəzgahları, işləmə mərkəzləri, metalların kimyəvi tərkibinin yoxlanması üçün spektral analiz, eləcə də digər müasir avadanlıqlarla təchiz edilib. Müəssisədə hazırda 224 işçi çalışır. Hal-hazırda indi ştanqlın əsasının detalından biri olan əks qayqanın ikinci hissəsini işləyirəm. Eko qasılı 800, 250-300 mm uzunluğun, 700 min uzunluğunda detalları istehsal eləməyinə malik. Bu dəzgahların digər dəzgahlardan fərqi olaraq yüksək keyfiyyət, kəmiyyət və dəqiq ölçülərdə 0,1 mm xəta payı olaraq ölçüləri emal etməyə bizə imkan yaradır. İstehsal gücü böyük həcmdə olan zavod hazırda yerli bazarın ştanqlı quyu nasosları, qaz lift klapanları, mexaniki və hidravliki pakerlər, həmçinin digər məhsullara tələbatını ödəməklə yanaşı, Rusiya və Qazaxıstan kimi ölkələrə ixracı da gerçəkləşdirir. Gözləntilərimiz daha çoxdur, çünki bu sexdə quraşdırılan avadanlıqlar analoji əvvəlki sex sahələrdə quraşdırılmış avadanlıqlardan həm yüksək təmizlik sinifinə malik detalların istehsal edilməsinə, həm əmək məhsullarının yüksəldilməsinə, həm də müəyyən mənada bəzi xərclərin, o cümlədən elektrik enerji xərclərinin əhəmiyyətli dərəcədə azalmasına gətirib çıxarmışdır. Bu avadanlıqlar hesabına müəssisənin rəqabət qabiliyyətinin, maliyyə dayanıqlığının artırılması nəzərdə tutulur ki, gələcəkdə də investorlar üçün bu münbit şəraitdə müəssisənin özəlləşdirilməsi daha rahat və daha optimal şəraitdə keçə bilsin. Müəssisənin sağlamlaşdırılması tədbirləri indən belə də davam etdiriləcək. Və belə deyim ki, müəssisənin istehsal gücünün artırılması və fəaliyyətin genişləndirməsi nəzərdə tutulur. Qeyd edək ki, ötənli müvafiq dövrü ilə müqayisədə müəssisənin istehsal gücü 7 dəfəyədə artırılıb. Məhsulun yüksək keyfiyyətinin onun istifadə müddətinin daha çox olmasına imkan verməsi sifarişçilərin də sayını artırıb. Nərmin Kərimət var, Qurbanov, ITV Xəbər. Ölkəmizdə yeni qeydiyyata alınan vergi ödəyicilərinin sayı getdikcə artır. Belə ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə vergi ödəyicilərinin ümumi sayı 7,1%, dövlət qeydiyyatından keçmiş kommersiya qurumlarının sayı 10,1%, aktiv kommersiya qurumlarının sayında isə 13,5% artım qeydə alınıb. Sahibkarların uçot məlumatlarının dürüstləşdirilməsi və kölgə iqtisadiyyatının miqyasının azaldılması istiqamətində aparılan işlər bir çox sahədə fəaliyyətin legallaşmasına, aktiv ödəyici kateqoriyasının artmasına imkan verib. 2023-cü il iyul ayının 1-nə dövlət qeydiyyatında olan kommersiya qurumlarının tərkibində aktiv ƏDV ödəyicilərinin sayı 32 mindən çox təşkil edib ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 14,8% artım deməkdir. Yanvar-iyun aylarında 8012 kommersiya qurumu dövlət qeydiyyatından keçib ki, onların da 87,9% yerli investisiyalı, 12,1% isə xarici investisiyalıdır. Vergi ödəyicilərinin elektron qeydiyyatının sadələşdirilməsi istiqamətində həyata keçirilən tədbirlər nəticəsində qeydiyyatın bu üsulu daha yüksək paya malikdir.
Postpandemiya dövründə nəqliyyatın bərpası nəticəsində nəqliyyat sektorunda da artım müşahidə olunub. Belə ki, ötən illə müqayisədə bu il nəqliyyat sektorunda yükdaşımaların həcmi 6,8%, sərnişin daşımaların həcmi isə 19% artıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin şöbə müdiri Günay Quliyeva İTV xəbərə bildirib ki, yeni nəqliyyat marşrutlarının açılması regionlarda iş imkanlarını da artırır. Şimal dəhlizində istifadə olunan tranzit, yükün tranzit olunması, daşınması daha çox orta dəhlizə yönləndirilmişdi və təbii ki, bunu da qeyd edim ki, Azərbaycan da orta dəhlizin əsas tərəfdaşlarından biridir və bu bizə yeni imkanlar açır. Bu imkan həm tranzit ölkəyə çevrilmək, həm də digər tərəfdən qeyd edim ki, orta dəhliz Azərbaycan bir çox regionlarından keçir və keçdiyi regionlardan təbii ki, yeni biznes deməli imkanları açır. Belə ki, biz Azərbaycan ölkə olaraq təkcə tranzit ölkə deyil, həm də əsas istehsalçı və ixracatçı ölkə deməli ölkəyə çevrilə bilərik. Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Yenidən görüşmək ümidi ilə sağ olun.